Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Allah təbarək və təaladan bu müqəddəs ayda sizin hamınızın və bizlərin oruc namazlarımızı və bu ayda olan və bizə nəsib etdiyi ibadətlərimizi qəbul etməsini diləyirəm. Bildiyiniz kimi, neçə verilişdir ki, şəriət hökmləri barəsində biz Ramazan ayının orucunun hökmlərindən və məsələlərindən danışırıq. Ötən verilişlərimizdə yetişdik Ramazan ayının orucunu batil edən. Əlbəttə ki, daha kamil cümlə ilə desək, orucu batil edən əməllərin barəsində danışdıq və onun ikisini vurğuladıq, yemək və içmək əməllərini və dedik ki, bunlar orucu batil edir. Əlbəttə, bəzi müstəhidlər yemək içməyi bir amil kimi də sayırlar. Heç bir fərqi yoxdur. Yəni, saylarında mümkündür bir risaləni mütaliə edəndə görəsiniz, bir müstəhid yazıb 9 şey orucu batil edir, ikincisi yazıb 10 şey orucu batil edir. Bunların fərqi, yəni bu ayrılıqlardadır və əsil mahiyyət baxımından heç bir fərqi yoxdur. Biz yemək və içmək barəsində kifayət qədər söhbət etdik. Əlbəttə, bu barədə suallar çoxdur, müxtəlif suallar. Amma bizə verilən vaxtın məhdudiyyətinə xatır məcburuq bunların hərəsinin barəsində müəyyən miqdarda və məhdud söhbət edək. Orucu batil edən üçüncü əməl kimi buyururlar, qatı tozu boğaza çatdırmaqdır. Həmçinin buna birləşdirirlər tüstünü. O cümlədən qatı buxarı və ən bariz nümunəsi siqaret çəkməyi. Bəs bu bir növ özü yemək içmək o fəslində də söhbət oluna bilər, amma eyni zamanda fərqi olduğu üçün adətən yəni tüstünü udmaq və ya tozu udmaq, tozu əlbəttə nəinki torpağı, tozu udmaq və ya buxarı udmaq yemək sayılmır. Ona görə də bunu ayrı bəhs ediblər və buyurublar ki, orucu batil edir. Xatırladırıq ki, bunlar hamısı bilərəkdəndir. Yəni, bilmədən mümkündür elə bir küçədən keçirən birdən-birə tüstü yaranır müəyyən yerdən. Mənim tərəfimə o tüstüdən mən bilmədən uduram. Bunun eybi yoxdur. Yəni, tez özümü oradan uzaqlaşdırmalıyam. Yəni, nə qədər ki, gücüm çatır, ondan özümü qorumalıyam. Amma qəhri olarsa, qeyri-ixtiyarı olarsa, mənim ixtiyarım olmadan bu iş olarsa, bu orucu batil etməyəcəkdir. Mən nə qədər ki, yemək içmək barəsində və bu qatı tozu boğaza yetirmək yazırlar. Yəni, buradan da məlum olur ki, yəni, bu ixtiyarlı halda olmalıdır. Bunların barəsində bu qədərə kifayət etmək istəyirəm. Amma bir neçə lazımlı və zəruri mətləbləri mən tamaşaçılarımıza çatdırmaq istəyirəm. Adətən, yəni, bu təqribən sayacaq inşallah tədricən verilişlərimizdə 10 əməl orucu batil edir. Onların bariz nümunələri dediyimiz kimi yemək içməkdir. Mən bunun barəsində istəyirəm söhbət edəm ki, bir sıralarına düzdür ki, orucu yeməyə icazə verilir. Mən xahiş edirəm bu məsələyə ciddi yanaşaq. Bir baxımdan hökmdür, bir baxımdan çox, yəni Ramazanın ehtiramı ilə əlaqəli bir məsələdir. Xəstələrə, yəni xəstələr üçün icazə verilib. Əlbəttə ki, əgər yeməmək və ac qalmaq bunlara zərərdirsə, bunlar icazə verib orucunu yesinlər. Qoca arvadlara, qoca kişilərə icazə verilib orucunu yesinlər. Əgər hamilə qadındırsa və həmlinə və azad olmağına az qalırsa, belə ki, əgər oruc tutarsa bunun özünə və ya həmlinə, yəni onun bətnində olan uşağa zərər edirsə, buna da icazə veriblər. Süd verən anadır.
Əgər oruc tutarsa, bunun südü azalar və ya kəsilər, uşağına zərər edər. Buna da icazə verə bilər. Ki, bu saydıqlarım təqribən icazə verilmiş şəxslərdir ki, bunlara icazə verilib orucunu yesinlər. Və başqa misallar da vurmaq olar, yəni başqa yerləri demək olar. Onlardan biri səfərə gedənlər. Bu yerlərin heç biri ona aid deyil bu misalların. Amma səfərdədir, müsafirdir. Əlbəttə, bu saydığım dörd qrup fərq edir bunu. Bunların sonradan qəzasını tutmalıdır. Onların bəzilərinin qəzası yoxdur və özünün ayrı bəhsidir. Bunlara baxmayaraq ki, bu qruplara icazə verilib, amma bunların ixtiyarı yoxdur orucun ümumi hörmətini sındırsınlar. Orucun ümumi ehtiramını sındırsınlar. Aşkara oruclarını yesinlər. Hətta oruc yemirlər, siqaret çəkirlər. İxtiyarları yoxdur. Yəni, biz kimin barəsində söhbət edirik? Biz onların barəsində söhbət edirik ki, Allah təbarək və təala bunlara oruc tutmamağı icazə veribdir. Eləyə bilərlər xəlvətdə evin içində yesinlər, içsinlər. Heç lazım da deyil elan eləsinlər ki, biz orucuq. Xeyr, heç oruc da deyirlər, yalan danışmaq da lazım deyil. Amma zahirdə bunu sındırmamalılar. Mümkündür bilsinlər ki, filan kəs xəstədir və ya qocadır, oruc tutmur. Amma cəmiyyət arasında ona icazə verilmir oruc tutmayanlar kimi özünü aparsın. Orucluğun məxsus bir ehtiramı var, onlar qorunmalıdır. Ki, bunlar dedik, üzürlərin barəsindədir ki, qalmışdı onlar ki, üzürlü olmasınlar. Onların hətta evlərinin daxilində də yeməyə ixtiyarları yoxdur. Oruc deyil. Heç oruc niyyəti etməyib və ya niyyət edib peşman olub bilərəkdən orucunu sındırıb qəstdən. Orucu batildir, oruc deyil. Qəzası vardır, kəffarə vardır. Əgər halalla sındırıbsa bir kəffarəsi, haramla sındırıbsa cəm kəffarəsi ki, bunların ayrı söhbətləri var, inşallah yetişsək, eləyəcəyik. Amma hətta xəlvətdə də ixtiyarları yoxdur ki, bir şey yesinlər. Hər an bə an Allah təbarək və teala əmr edir ki, onlara yeməkdən, içməkdən uzaqlaşmalıdırlar. Bu şəxs oruc tutacaq, bu şəxs qəzasını tutacaqdır. Amma belə xəyal etməsin ki, axır mən oruc deyiləm, mən yeyə bilərəm. Xeyr, sənin üzrün yoxdur. Ona görə də vacibdir imsak etmək iftara qədər sənə. Baxmayaraq ki, qəzası da vardır və kəffarəsi də var. Və yeni orucu batil edən işlərdən biri ibarətdir cimadan. Ki, mən artıq bunların barəsində çox qalmayacağam. Cima qadınla kişinin yaxınlığından ibarətdir ki, buyururlar, bu da orucu batil edənlərdəndir. Bu barədə heç bir şübhə yoxdur. Əgər günüz olarsa bu, yəni oruc zamanı olarsa, oruc batildir, kəffarəsi vardır, bundan da qorunmaq lazımdır. Yəni bu dördüncü yeri budur. Beşincisi də, əlbəttə biri də vardır ki, yəni cənabət halında daxil olmaqdır sübhə. Onun barəsində söhbət çoxdur, onu saxlayırıq biz sonraki verilişlərimizdə. Orucu batil edən növbəti batil edici istimnadır. İstimna, ananizm ya masturbasiya ki, bu şəriətdə haramdır. Bu barədə çox şiddətli rəvayətlərimiz var. Ümumiyyətlə, İslam dinində bu haram görülmüşdür. Eyni zamanda bu, əgər insandan məninin xaric olmasına səbəb olursa, orucu da batil edir. Amma bunu burada xatırlatmaq istəyirəm ki, ehtilam orucu batil etmir. Yəni, bu qeyri-ixtiyarı bir şeydir. Yəni, bir şəxs yuxudan möhtəlim olursa, yəni məni bundan xaric olursa qeyri-ixtiyarı halda, bunun orucu batil deyil. Və bunu da burada əlavə edək. Əgər bir şəxs yatıb yuxuda, günüzdən söhbət gedir. Gecənin öz hökmü vardır. Qusulu yerindədir, qusul etməlidir, amma söhbət günüzdən gedir. Günüz bir şəxs möhtəlim olarsa, onun orucu səhihdir. Çünki bu qəhridir, qeyri-ixtiyaridir və vacib də deyil ki, tez qusulunu versin.
Bu əgər yəni namazı əldən getmirsə, namazına zərər yetirmirsə, hətta axşama qədər, günün axırına qədər də bu qusulla qala bilər. İnşallah söhbətimizin yeni növbəti verilişimizdə söhbətlərimizi orucu yeni batil edicilərlə davam etdirəcək. Bununla da bugünkü söhbətimiz sona çatır. Sizin hamınızı ucu olan Allaha tapşırıram. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.